Xoş gördük. Dünən 27 noyabr 2023-cü il tarixdə Kanal 13 internet televiziyasının Bakı ofisinin rəhbəri Əziz Orucov həbs olunubdur. Və hazırda müsahibim Kanal 13-ün rəhbəri Əziz Orucovun qardaşı Anar Orucovdur. Anar bəy, sizi xoş gördük. Salam, hər vaxtınız xeyir. Sizi də salamlayıram. Hörmətli izləyicilərimizə salamlayıram, Tural bəy. Azərbaycanda bildiyiniz kimi son günlər, son bir neçə həftədir ki, ard-arda həbslər baş verir. Abzas Medianın rəhbərliyi həbs olundu. 5 gün öncə evindən gəlib oğurlanmışdı Rıza Səfərsoy. Dönənləri məlum oldu ki, o artıq Şuvalan həbsxanasındadır və məhkəmə qərarı ilə ona silah saxlama maddəsi ilə həbs qoyublar. Rıza Səfərsoy Alov partiyasının rəhbəri idi, bir də Qarabağ qazısı idi və dünənləri isə gözləmədiyimiz, heç kəsin gözləmədiyi halda daha bir həbs baş verdi və Əziz Orucov, Kanal 13 internet televiziyasının Bakı ofisinin rəhbəri həbs edildi. Bu həbsin mahiyyəti nədir, nəyə görə həbs olunubdur? Və konkret hansı maddələrlə biz Əziz Orucovun qardaşı Anar bəydən bəzi məlumatları öyrənəcəyik. Mən düşünürəm ki, bu həbsin arxasında bir səbəb var və onu elə bu veriliş boyunca da mən səsləndirəcəm. İndi bəlkə də Anar bəy məndən qabaq bunu səsləndirdi. Anar bəy, hansı maddə ilə, ilk öncə sualım odur, hansı maddə ilə həbs olunubdur, konkret nə ittiham olunubdur Əziz bəyə? Hal-hazırki duruma görə Tural bəy, konkret ittiham cinayət məcəlləsinin 188.2-ci maddəsidir. Bu qanunsuz zəbt etmə və tikinti ilə məşğul olma maddəsi ilə bağlıdır. Və bu neçə ilə kimi həbs gözlənilir? 3 ilə kimi həbs gözlənilir burada. Əslində bu maddə ilə həbs olunsa, durumumuz elə vəziyyətdədir ki, təsəvvür edirsiniz, mən sevinirəm belə bu maddə ilə əzi ittiham edib həbs eləsələr. Çünki əslində bu maddə uydurmadır, çünki qanunsuz və yaxud da sənədsiz etkən heç kimin gəlib evi axtarılmır, ofis axtarılmır, sənədləri götürülüb getmir, bir eşalon polis evin ətrafını sarmır, bir çıxışını qapatmır, 10 polis maşınında polislər arasına aparılmır. Bu baş verən hamısı onun göstəricisidir ki, yəni əziz jurnalist fəaliyyətinə görə həbs olunubdur. Sadəcə ələ keçən maddə yəqin ki, bu ələ keçən bir detal axtarıblar. Bu tikinti məsələsi. Qanunləşdirməyə çalışıblar güya. Hə, bunu qanunləşdiriblər ki, niyə həbs olunub? Ona görə ki, bunun həbsin jurnalist fəaliyyətindən bağlılığı yoxdur. Qanunsuz tikinti ilə məşğuldur, ona görə həbs olunubdur. Mən dünənlərdə gördüm, Anar bəy, siz bir şəkil paylaşdınız. Deməli, Əziz Orucovu Bakıda gəlib evindən aparıblar. Evdən aparıblar da, Əziz bəy. Bəli, binanın qabağında saxlayıblar. Binanın qabağından Səbail rayon polis idarəsinin əməkdaşları. Hətta səhvən başqa bir nəfəri saxlayıbmışlar. Sonra elə olub ki, həmin vaxt Əziz gəlib oraya. O da deyib ki, mən də eləməz zorcu. Bax, o gələndi binadan başqa birini. Və ondan sonra Əziz vəkilinə zəng edib Bəhruz Bayramovla. Bəhruz Bayramov gəlibdi. Bəhruz da yaxşı olubdur ki, əlində, yəni Əzizlə öncədən razılıq və müqavilələri var imiş, bu iştirak edə bilər. Gəlibdi, ondan sonra evə qalxıblar, evə təxminən 10 nəfərə qədər polis daxil olubdur. Amma bütün binanın ətrafı 30 nəfərdən çox, deməli, polis əməkdaşlar tərəfindən sarılıbdır. Bəli, bu şəkil Əzizin qızıdır, 3 yaşında qızıdır, Almaz. Və Əzizə sarılıb, Əzizi buraxmaq istəmir. Çox, doğrudan da çox ürək kövrəldən. Yəni ki, hiss eləyib ki, atası bugün axşam evə qayıtmayacaq. Çünki bundan əvvəl də Əziz Orucov əvvəllər siyasi məhbus həyatı yaşayıbdı. Bir dəfə yaşayıbdı və övlad da yəqin ki, bundan xəbərdardır, bilir. Və bu günləri məhkəməyə çıxarılır Əziz Orucov. Bəli, bugün saat 4-də məhkəmə, Səbail rayon məhkəməsində Əziz Orucova yəqin ki, ittiham təsdiq olunacaqdır və həbs qəti imkan tədbiri seçiləcəkdir. İşlərin gedişatı bunu göstərir. Əslində, maddə ilə ziddiyyət təşkil edir. Çünki maddə o qədər dağır maddə deyil. Hüquqşünaslarla da bunu müzakirə elədik biz. Bu maddə ilə adətən heç kim həbs olunmayıb. Bəlkə Azərbaycan nümunəsində bəlkə bir ilk olacaqdır ki, 188-2 ilə kimisə həbs edirlər. Çünki daha çox burada cərimələr tətbiq olunur. Daha çox burada həbs oluna bilər, azadlığın məhdudlaşdırılması tətbiq oluna bilər. Amma birbaşa həbs olunma tətbiq olunmur. Amma təəssüf ki, indi
Əzizlə bağlı tətbiq eləyə bilərlər. Çünki aydındır ki, Əziz Orucu vadi bir tikinti ilə məşğulundur, o bir jurnalistdir və jurnalistin fəaliyyətini məhdudlaşdırmaq üçün əl ilişən. Mən o demək istəyirəm ki, Tural bəy, ola bilər ki, maddə gələcəkdə dəyişdirilə bilər. Yəni Azərbaycan hakimiyyətinin bu tipli işlərdə istənilən bir addım atacağını gözləmək yəni təcrübəmizə görə mümkündür. Kanal onun üçün fəaliyyətinə təzyiq etmək bağlı dəyişdirilə bilər. Ya heç necə? Bəli, heç şübhə etmirəm. Çünki əslində Əzizin həbsi də kanal onun üçün fəaliyyətindən bağlıdır. Aha. Biraz aydınlıq gətirə bilərsiniz. Yəni kanal onun üçün təzyiq mi göstərmək istəyirlər, cəzalandırmaq istəyirlər? Nə görə, yəni Əziz düşüncənizə görə, nə görə Əziz Orucovu həbs ediblər? Əslində siz də bu sektorun içindəsiniz və bilirsiniz ki, məsəl üçün sizin dahil üzvləriniz Azərbaycanda davamlı şəkildə təzyiqlər olur. Məsəl üçün Əzizi prokurorluğa çağırmışdılar. Bunu bu barədə rəsmi çağırmışdılar, rəsmi məlumat yaydıq. Bir çox hallarda bəzi dövlət qurumlarına çağırılır, elə ağır cinayətlər idarəsinə çağırılır, prokurorluğun başqa yerlərə çağırılır, amma heç bəzən məlumat da yaymırıq bununla bağlı. Çünki özlərinin təbirincə isə islah edici söhbət edirlər ki, belə materiallar etməyib. Ən sonuncu nə vaxt olub belə çağırış? Bu təxminən 6 ay əvvəl olubdu, amma bundan sonra bildiyiniz kimi Əziz keçən il həm də ölümlə hədələnmişdilər. Bir nəfər arxasına düşmüşdü, ölümlə hədələnmişdi. Ya, belə hadisələr olubdu. Amma belə deyim, bu ilin son 4 ayı ərzində, çünki Əzizlə biz iyulda görüşdük Gürcüstanda, bu koronavirus səbəbindən uzun müddətli mən görüşə bilmirdim Bakıda olan ailə üzvlərimizlə. Ondan sonra çox mənim özümə də maraqlı gəlirdi ki, birbaşa bir təzyiq yoxdur. Hətta özlərinin təbirincə desəm, o çağırıb marifləndirdiyi söhbətləri də eləmirlər. Fikirləşirdim, deyirdim, deyəsən, bu... Yəni, əslində belə olmasını da gözləyirdim ki, bu Qarabağda qazanılan zəfərdən sonra Azərbaycan hakimiyyəti müəyyən adımlar atacaqdır. Ölkənin içində də barışa nail olunması üçün, milli birlik üçün. Çünki əksəriyyət Azərbaycan hakimiyyətinə hətta müxalif olan əksəriyyət siyasi dairələr, azad mətbuat nümunələr, hansı ki, mən özümüzü müxalif saymıram, siyasi müxalifət saymıram, mən özümü azad mətbuat hesab eləyirəm. Kanal 13 və bir çox digər mətbuat nümunələrində sadəcə biz gerçəkləri göstəririk. Ölkədə hər şey yaxşıdırsa, hər şeyin yaxşı olmağını göstərəcək. Nümunəsi də var ortadakı Dağlıq Qarabağ savaşı zamanı da biz beynəlxalq hüquqdan və Azərbaycan dövlətinin mənafeyindən yana olduq. Yəni Kanal 13 həm 2-ci Qarabağ müharibəsində, həm ümumiyyətlə hərbi əməliyyatlarda Azərbaycan hakimiyyətinin atdığı addımları yəni paylaşıbdı, yəni əksinə çıxmayıbdı, əleyhinə çıxmayıbdı. Elə deyilmi? Mən sizin də bir yazınızı gördüm ki, siz Azərbaycan xalqının, Azərbaycan ordusunun yanında olmuşsunuz və hərbiyə dəstək göstərmişsiniz. Elə deyilmi? Və sizə də təəccüb yaradıbdı, niyə hakimiyyət bizi Kanal 13-ü hədəfə alıbdı? Tural bəy, əslində biraz haşiyə çıxmaq istəyirəm. Səhv eləmirəmsə, sizin bir statusunuz var idi. İkinci Qarabağ müharibəsi, vətən müharibəsi başlayanda sizə erməni lobbisindən pul təklif olunması ilə bağlı. Bəli. Yadımdan çıxıb məbləğ sizə nə qədər verirdilər yazmışdınız orada. Həmin ərəfələrdə, dəqiq deyə bilərəm, oktyabrın 3-ü günü 2020-ci ildə mənə zəng gəldi və mən bir tanıdığım bir beynəlxalq təşkilatının nümayəndəsi idi. Və Azərbaycan internetinin məhdudlaşdırılmasından, müharibənin yaratdığı şəraitdən bir əzmir müzakirələri 1-10-15 dəqiqədən sonra mənə dedi ki, bəs biz büdcəmiz var, biz istəyirik bu məsələ ilə bağlı dəstək olaq ki, sülh yaratma verişləri həyata keçirdərsiniz. Yəni, nəyə nəzərdə tutursunuz? Mən dedim ki, konkret olaraq soruşanda nəyə nəzərdə tutursunuz? Dedi ki, biz müharibəyə qarşıyıq, çünki müharibə itkilərdir, insan ölür. Yəni, o dəyərləri mənim üçün müdafiə eləyərək, niyə bu verilişlərin vacib olduğunu müdafiə etməyə çalışdı ki? Ona görə ki, biz bunları eləmək vacibdir. Bilirsiniz nə var? Bu müharibə ona görə var ki, Azərbaycan torpaqları işğal olunubdur və beynəlxalq hüquqa görə ora bizimdir. Faktik olaraq ermənilərin işğal altındadır. Mən doğrusu ki, mənim Azərbaycanla bağlı, ölkəmlə bağlı arzularımın içində ən birinci yerdə dayananın biri elə Dağlıq Qarabağda Azərbaycan ərazi bütövlüyünün bərpasıdır. Mən onunla bağlı veriş eləyə bilmərəm. Mənə dedi ki, bəlkə eyni təklif sizə gəlir. Həftədə sizə 10 min avro təklif eləyirik. Həftəlik. Mən qrant almışam. Əvvəllər almışıq. Azərbaycanda işlərimiz vaxtda planlar. Son 3 ildə müharibədən sonra ümumiyyətlə əlaqələrimiz kəsilibdir. Bir tərəfli yox, iki tərəfli kəsilibdir. Nə onlar mənə belə deyim salam verirlər, nə bizim ünsiyyətimiz var onlarla. Elə bu da ona görə oldu ki, məhz bu müharibədə biz Azərbaycan xalqının mövqeyini dəstəklədik. Media qurumu olaraq. Təbii ki, ayrı bir seçim diləyə bilməzdik. Və 10 min, həftəlik 10 min təklif elədilər mənə. Etiraz edəndə buna ki, dedim ki, yox, bu mümkün deyil, bu pula satılan bir şey deyil ki, mənə deyərsiniz. Dedi, yaxşı, mən başa düşürəm, dedi,
risklere göre belirleyirsiniz siz. Çünkü kardeşiniz orada, aileniz orada, riskler çoktu. Onu da belirleyelim dedi. Siz mesela diye təklif edelim haftalık 15 min. Aslında ben bunu hiç arada danışmamışım ama şimdi yeri gelip diye danışıram. Elə həmin dəfələrdə sizin o Facebook statusunuzu görmüştüm. Dedi bu dəqiqədə qərar verməyin. O da bir yanaşma tərzidir. Yani gidin düşünün. Çünkü o pul haftalık 15 min, ayda 60 min. Mən bu riski büyüktür deyə mən bu pul alıram. Bunun fəaliyyət xərci o qədər çox pul aparmayacaq. Bu risklərə görə bunu alıram. Və mən dedim ki, yox, siz heç o 15 minə görə də məni bir daha arayıb fikrimi soruşmayın. Yəni bu mümkün olmayacaqdı. Və müharibədən sonra bir konferans var idi. Mən o konferansa qatılmışdım. Və orada mənim üstümə çox gəldilər bu çevrə, online çevrə, internet çevrəsi. Dedilər ki, siz İlham Əliyevin apardığını müharibəni müdafiə edən kanal kimi təsvir elədilər. Mən etiraz elədim. Dedim ki, bu Azərbaycan xalqının müharibəsidir. İlham Əliyev də prezidentdir və bu müharibənin rəhbərliyini həyata keçiribdir. Amma bu Azərbaycan xalqının müharibəsinin yanında dayanmışıq. Əgər mən İlham Əliyev bir mənalı müdafiə eləyəsi olsaydım, mən Azərbaycanda insan haqlarının pozulmasına da göz yumardım. Azərbaycanda digər siyasi həbslərə də göz yumardım. Yəni aydın məsələ. Xülasə, mənə verilən belə bir hesabat göndərdilər. 60 videomuzu, kanal 13-də 70 müharibə ilə bağlı 60 videonu Azərbaycan dilində 60 videomuzu o qədər dərindən şərh eləmişdilər ki, jurnalist, belə deyim də, jurnalist dilini desəm, dedilər ki, bu misinformasiyadır, bu dezinformasiyadır, bu filan şeydir, propagandanın dəstəklənməsidir. Yəni, bir 10 kateqoriya üzrə 60 videomuzu bizim dəyərləndirmişdilər və hər birinə görə biz Azərbaycanla müharibə dəstəyi vermişik, Azərbaycan apardığı müharibə dəstəyi olmuşuq. Və çıxdaş elədilər. Mənim də mövqeyim bu oldu ki, əgər sizin istəyirsinizsə ki, mən sizin ruporunuz olum, bu mümkün deyil. Rupor olası olsa, mən sizin hakimiyyətin ruporu olaram da, evdə verirlər. İlə qardaşım əmmin evində yaşayır, heç öz evi olar. Özüm də ölkə gedib gələrəm, daha rahat olar vəziyyətimiz. Yəni, da səndən niyə? Sənin verəcəyin pul Azərbaycan hökumətinin təklif etdiyi puldan çox olmayacaqdır ki. Yəni, onlardan işləyərəm və ona görə mümkün deyil bu. Mən doğru bildiklərimin yanındayım. Onlar dedilər ki, onda biz sənə redaktor məsləhəti verməyəcəyik. Amma biz səndən əməkdaşlığımızı dayandıraraq. Dedim ki, sizə də onda uğurlar olsun, elə bizə də uğurlar olsun. Əməkdaşlığımız dayandı. Əslində, amma baskılar var idi mi? Var idi. Çünki Qarabağ məsələsində, xarici siyasət məsələlərində nə qədər mövqeyimiz üstə düşürdüsə, ölkə daxili məsələlərdə o qədər ziddiyyətlərimiz davam eləyirdi. Çünki bir Qarabağ qazisi özünü yandırır və bunu işıqlandırmaq Azərbaycan cəmiyyətində etiraz doğurur. Və Azərbaycan hakimiyyəti şübhəsiz ki, arzu eləyir ki, biz bu materialı verməyək. Mümkün deyildi bunu deləmək. Ona görə də Tural bəy, o baskılar və əslində həbs heç gözlənilmirdimi deyim ki, yalan demiş olaram ki, yox deyim ki, biz həbs gözlənmirdik. Hətta axır vaxtlar mən biraz daha o baskıların artması fonunda əzizlə daha tez-tez danışırdım ki, səni çağırırlarım, bir söz deyirlər. O deyir ki, heç maraqlıdır, heç kim heç nə demir. Mən düşünürdüm, deyirdim ki, ola bilər, məsəl üçün, xüsusilə bu abzas mediada uşaqlara olan baskılardan sonra, həbsindən sonra, deyirdim ki, yəqin bunların əlində bir siyahı keçibdir ki, qrant alanların və almayanların siyahısı. Yəni, təkrar olaraq burada da ifadə eləmək istəyirəm ki, yəni, mən qrant almağa bağlı heç bir eyib iş görmürəm. Azərbaycan hakimiyyətinin, Azərbaycan azad fikirli camiyyəsini müzakirə eləsə, yaxın müxalifət fikirlini alınan qrantların 90% Azərbaycan hökumətinə yönləndirilir. Pisdirsə Azərbaycan hökuməti almasın o qrantları. Bu hansısa fəaliyyətin dəstəklənməsidir. Və o qrantlar, azad mediaya verilən qrantlar, heç bir o medianın inkişafı üçün verilmir. Sadəcə onların yemək, yatmaq pullarını qarşılamaq üçün verilir. O qədər az, o qədər bəsit və qarşısınır olan qoyulan şərtlərindən bir çoxumuz, mən elə əminəm ki, bəlkə sizdə də bu vəziyyət var ki, hal-hazırda, heç çox beynəlxalq təşkilatdan əməkdaşlığı tamamilə dayandırmış ki, lazım deyil sizin bu münasibətinizdən sonra bizə dəstək göstərməyə güya çalışasınız. Siz 3 ildir ki, heç bir grant almırsınız, heç bir beynəlxalq təşkilatdan. Mən səhv etmirəmsə, sizin Kanal 13-ün redaktoru Bakıda, Əziz xanımın səhv etmirəmsə, yoldaşı dedi ki, biz 3 ildir ki, bütün beynəlxalq layihələrdən kənarda heç bir grant almırsınız. Hətta mən tədbirlərə dəvət eləm. Əvvəllər mən media tədbirlərində iştirak eləyirdim. Media və belə deyim, demokratiya tədbirlərində, məsəl üçün, Varşavada filanda tədbir keçirdi demokratiya ilə bağlı. Son zamanlar orada dəvət eləmirdilər.
Ha, indi mən bir neçə məlumat vermək istəyirəm. Daha doğrusu maraqlıdır, soruşmaq istəyirəm. Əvvəla onu qeyd edim ki, bəli, ikinci Qarabağ müharibəsi dövründə eyni beynəlxalq təşkilat adı ilə Azad Söz kanalına da belə bir təklif olunmuşdu. Sadəcə, yəni biz indi bu medianın içərisində nə və beynəlxalq təşkilatlarla bilirik kim nədir, nə məqsəd güdür və belə anı bir məqamda tez tələsik nəyinsə təklif etmək nədir və araşdırdığın arxasına düşdük və gördük ki, başqa məqsəd, yəni bunun arxasında erməni lobbisi dayanır və əlbəttə ki, rədd etdik və hər kəs də bilir ki, Azad Söz kanalı da 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusunun yanında olubdur, dəstəkləyibdir və mən başqa mövzeyini keçid etmək istəyirəm. Siz səhv etmirəmsə, bəlkə yanıla bilərəm, Kanal 13 Rusiyada hansısa Kanal 13-ün saytı mı, ya nə isə bloklanmışdı, belə bir şey olmuşdu mu? Bəli, videolar. Deyin zəhmət olmasa. Məhkəmə qərarları vardı, avamlı şəkildə bir neçə məhkəmə qərarı çıxıb. Rusiyada, Kanal 13-ə qarşı? Bəli, bəli, var. Aha. Və indi mən o mövzuya toxunmaq istəyirəm. Düşünürəm ki, yəni belə elə kilit buradadır. Azərbaycanda bilirsiniz ki, indi Amerikanın cəsusları, Qərbin cəsusları belə bir kampaniya aparılır və bunların içərisində Abzas Medianı məsəl üçün həbs etdilər, rəhbərliyini mən baxdım, məsəl üçün hökumətin maliyyə ayırdığı, hətta məndə olan məlumata görə 30 milyon illik büdcələri var qlobal media qrupun, bunun içərisində Baku WS internet, Instagramda 1 milyondan çox izləyicisi var, bunun içərisində Baku TV var, bunun içərisində Report İnformasiya Agentliyi var, bunun içərisində Türkiyədəki Haber Global televiziyası var. Bunlar əsasən canfəşanlıq göstərdilər. Məsəl üçün Abzas Medianın rəhbərliyini də ABŞ casusu adlandırdılar. Və Azərbaycanda son 1-2 həftədir ki, ümumiyyətlə bu hava əsir. ABŞ-a qarşı, ABŞ-ı dəstəkləyən, qərbə meyilli olan, Rusiyanın əleyhində olan qüvvələr cəzalandırılır, həbs edilir. Və biz də, yəni bu mənim şəxsi fikrimdir və bunları mən deyirəm və sizdən də soruşacağım mövqeyinizi, fikrinizi öyrənməyə çalışacağım. Və yəni Azərbaycan bu son Qarabağ müharibəsi dövründə xüsusilə də Xankəndinin azad edilməsi ərəfəsində Rusiya ilə bir yəni həm üzdə görünən, həm də gizli bir əməkdaşlığı oldu. Yəni, Azərbaycan prezidentinin öhdəlikləri oldu və bu öhdəliklərdən nəticəsində də qərbə indi savaş açır və qərblə indi intriqa yaratmağa cəhd göstərir və çalışır və sanki Rusiyadan bir tapşırıq alır. Mən düşünürəm ki, mən öz mövqeyimi deyirəm ki, Əziz Orucov Rusiyanın tapşırığı ilə həbs olunubdur və məsələ nədir? Mən sizin bilirəm ki, son bir ildədir ya iki ildədir ki, Kanal 13-ün əsas kanalı olan 1 milyon 600 min səhv etmirəmsə abunəsi olan YouTube kanalı ən çox ingilis dilli verilişlər hazırlayır və əsas da fəaliyyəti Ukrayna-Rusiya müharibəsidir. Ukraynada bütün videolardan da görsənir ki, burada əsas Ukraynaya dəstək göstərilir və bu səbəbdən də elə Rusiyada bloklanıbdır və Rusiyanın sifarişi ilə Bakıda ABŞ-ın cəsuslarını, ABŞ-a meyli olan şəxslərin həbs edilməsi abı havasında Əziz Orucova da ora daxil ediblər. Yəni birbaşa Rusiyanın tapşırığı ilə həbs olunub Əziz Orucov. İndi mən düşünürəm ki, Azərbaycan hökuməti bunu görür, bilir ki, Əziz Orucov 2-ci Qarabağ müharibəsinin ümumiyyətlə Kanal 13-də yəni Azərbaycanın yanında olubdu, dəstəkçisi olubdu hər bir mənada və yəni gəlin etiraf da eləyək ki, yəni Azərbaycanda sırf məsəl üçün deyək ki, ailə hakimiyyətini sərt tənqid etmək və yaxud da ki, onların yəni oğurluqlarını ifşa edən reportajlar və s. da hazırmır, hazırlamır, yəni hədəfinə gəlməli deyil idi əslində. Yəni belə baxaq ki, amma burada Rusiya faktoru çox mühüm rol oynayır Kanal 13-ün Rusiya-Ukrayna müharibəsində Ukraynanın yanında olduğuna görə əsas. Yəni, bu mənim fikrim idi. Sizin də mövqeyiniz, fikirlərinizi öyrənmək maraqlı olar. Valla bəy, durum elədir ki, heç nəyi istisna etmək olmaz. Yəni ki, bu Rusiyanın, doğrudan mənim özüm də, belə deyim də, indi kimisə Amerika casus şəbəkəsinə əlaqələndirib həbsə atırlar. Biz həmişə həbslər olanda arxasında səbəb axtarırıq. Qubat bəy həbs olunanda, məsələn, əsas səbəblər nədir? Jurnalistlər həbs olunanda əsas səbəblər nədir? Hansısa media bağlı? Yazılardan da göründüyü kimi, məsəl üçün, Abzas media ilə bağlı daha çox qrant alması ehtimalı, qrantların istifadə olunması, şəbəkələşmə qurulması, bu tipli məsələlər var ortada.
adətən belə bir bağ olanda mən fikirləşirəm ki, bizim sizin haqlı olaraq bunu fikirləşirsiniz ki, məsələn biz o qrupun belə deyim, da Amerikanın və Amerikanın media dəstək təşkilatlarının birbaşa yardım etdiyi şəbəkədə yer almırıq. Bəli. Amma mən Ukraynada, mən baxırdım sizin kanalınıza, videolarınızın baxışlarına da 100 min, 300 min, 500 min, 1 milyon baxışlar olurdu Ukrayna ingilis dilli videolara. Və bu da beynəlxalq bir təsir yaradırdı. Yəni mən deyim ki, siz hətta beynəlxalq internet televiziyaları belə YouTube kanallarında bu qədər ingilis dilli baxış əldə etmirdi. Bu da Rusiyanın əleyhinə propagandadır. Yəni bu Rusiyanın, yəni boşuna deyil idi ki, Rusiyada da bloklanır və məhkəmə qərarı çıxır. Haqlısınız. Amma məsələn, mən sizə başqa bir müşahidə etdiyim bir şey də demək istəyirəm, bir fikir də bölmək istəyirəm. Azərbaycanda hətta hökumətə yaxın, dövlətdən maliyyələşən media qurumlarının onlayn versiyalarının əksəriyyəti Rusiya ilə bağlı sərt mövqe nümayiş etdirirdilər son zamanlar. Yəqin siz də müşahidə etmişdiniz. Rus hərbiçilərinin fəaliyyətindən bağlı düzdür. Bu daha çox müşahidə olunurdu antiterror əməliyyatının keçirilməsinə qədər. Amma ondan sonra da müəyyən hələ deyim təsirlər qalmaqdaydı. Və şübhəsiz ki, Azərbaycanın, mənim hətta mübahisələrimin əsas hədəfində dayanan məqamlardan biri də buydu ki, Azərbaycan ikili standart yanaşmasın Qərb. Çünki Qərb qəbul edirsə ki, əgər Donbas Ukraynadır, Donetsk Ukraynadır, Kırım Ukraynadırsa, Prednistoria Moldovadırsa, Abxaziya, Osetiya, Gürcüstandırsa, niyə Qarabağ Azərbaycan deyil onda? Yəni, niyə? Çünki əslində Ermənistanın Qarabağı işğal etməsinin arxasında duran qüvvə də o zamanlar Rusiya idi. Rusiya neytrallaşırsa bu prosesdə, Azərbaycan torpaqlarını geri alırsa, niyə Azərbaycan mövqeyi dəstəkləmir? Çünki beynəlxalq hüquqla bu bizim torpağımızdır. Və o nöqteyi nəzərdən ki, mən fikirləşirəm ki, Azərbaycanın öz hakimiyyətinin özünün Rusiyaya qarşı, hətta prezident çıxışlarının birində xatırlayırsınızsa, beynəlxalq media verdiyi çıxışlarının birində Rusiyanı dolayısıyla sərt ittiham eləmişdi ermənilərə silah verməyə görə. Belə deyim ki, bu ritorika var idi Azərbaycan hakimiyyətində. Biz də öz mövqeyimizi yerinə yetirmişik. Rusiyanın bu qədər, belə deyim, bütün dünyanı sirkələyən, bütün dünyanı üz-üzə qoyan bu işğalçılığının qarşısında düşünmüşük ki, biz daha yaxşı ingiliscə, çünki kanal olunuşda bizim regiondan verdiyimiz məlumatlarda bir tendensiya müşahidə elədik ki, ingilis dilli ölkələrdən baxışlar, hətta Azərbaycan dilli versək belə videoları artır. Və bu bizi sövq elədi ki, kanal onun üçün əsas kanalını elə ingilis dilində təqdim edir. Çünki bölgə xəbərlərini bizdən daha intensiv çıxarda bilən yoxdur. Dil faktoru ən önəmlidir. Kollektivimizdə işləyənlərin əksəriyyəti rus dilini yaxşı bilirlər. Biz daha çox araşdıra bilərik. Fərdi bağlarımız var Ukraynadakı jurnalistlərdən. Daha çox bu məlumatları biz ötürə bilərik beynəlxalq mediyə və bu addımı atdıq. Mən düşünmürəm ki, sərf də bir addım atdıq bununla bağlı. Amma ola bilərmi? Əlbəttə ola bilər. Bunun özü də bəlkə də bir öhdəlikdirsiz deyən kimi. Konkret olaraq, amma təkcə bunu da məhdudlaşdırmıram. Niyə? Kanalın həmişə bir güzgü olmasına cəhd elədik, Tural bəy. Hansısa bir ciddi bir araşdırma verməyə bilərik. Amma hər zaman əks fikirli camiyənin belə deyim, təmsilçiləri bizim kanalda oldular. Daim oldular. Mütəmadi oldular. Heç onlara yer vermədiyimiz zaman olmadı. Çünki bu bizim həyat fəlsəfəmizdir. Bu kanalın həyat fəlsəfəsidir ki, ya mən öz dilimdən bunu demirəm. Çünki mən siyasətlə məşğul olmuram. Amma mən media ilə məşğul olan bir professional bir insan kimi mən bilirəm ki, bu fikirləri səsləndirməyə əgər mənim kanalımın cəsarəti gücü çatmırsa, onda bu işlə mən məşğul olmalı deyiləm. Kanal onun üçün yaradılmasının əsas fundamental prinsipi bunun üzərində qurulubdur ki, əks fikirlərə yer versin. Və biz əks fikirlərə yer veririk. Bütün bu camiyənin təmsilçiləri, bütün belə deyim də mübahisəli həbs olunanlar, siyasi xarakterli həbs olunanlar, hətta siyasi xarakterli qura mübahisəli həbs olunan və siyasi bağlı olmayan adamlar, iqtisadi məsələlərə görə onlar həmişə yer vermiş. Kimsə iddia edib ki, mənim hansısa kiminsə həyat yoldaşını icra başçısı həbs elətdiribdi, ya hansısa nazirin adamları həbs elətdiribdi. Həmişə bunlara yer vermişik. Bu qıcıqlandıra bilərmi? Bu da mümkündür, qıcıqlandıra bilər. Rusiyadan bu təklif ola bilərmi ki, Rusiya təzyiqlərinin nəticəsində bəlkə də göstərsin ki, Azərbaycan hakimiyyəti ola bilər. Amma bütün bunların sonu olaraq bir jurnalisti həbs etmək, ümumiyyətlə jurnalistləri həbs etmək, danışdıqlarına və dediklərinə görə, bunun özü əlbəttə ki, ağla sığmaz məntiqsizlikdir. Həm də sən özün korrupsiyayla məşğul olursan, ölkənin sərvətlərini talan edirsən,
Və bu demək olar ki, hakimiyyətin bütün təbəqə şalonlarında həyata keçirilir. Aşağıdan yuxarıya qədər. Və bir jurnalist bununla bağlı. Məsələn, təkcə bizə Kanal 13 olan baskılar demək, Tural bəy. Regionlarda jurnalistlər həbs olunur. Niyə icra başçısının hansısa korrupsiyasından yazırlar? İcra başçısı indi böyük mediaları həbs etdirmək gücündə deyil. Nazirlər və daha yuxarı səviyyədə təqdimatlar olur bizdə ölkənin böyük medialarının rəhbərlərini, təmsilçilərini həbs etdirmək üçün. Amma bu bütün səviyyələrdə var axı bu baskıların keçirilməsi. Sən oğurluyursan, jurnalist yazacaq, çünki onun işi odur. Sənin işin xalqa xidmət eləməkdir. Eyni zamanda gizli məqsədin oğurlamaqdır o vəzifədə. Bu jurnalistin də bir işi var, o yazmaqdır. Biz bunu yazacağıq və deyəcəyik. Biz alternativ fikrə yer verəcəyik burada. Verəcəyik, xoşunuza gəlsə də, gəlməsə də. Yox, ümummilli məsələlərdə, yenə də bu məsələyə qayıdıram. Biz Azərbaycanda dini radikalizmin güclənməsi ilə bağlı təhlükələrdə alternativ fikrə yer verdikmi? Vermədik. Çünki bu doğrudan təhlükəli tendensiyadır. Azərbaycanda hal-hazırda mövcud olan və bizim qurmaq istədiyimiz o demokratik rejimə daha demokratik solidariyə daha sərt bir alternativ ortaya çıxdı ki, dini radikalizmlə bağlı. Yəni, kimə yer vermədiniz məsələn? Nəyə nəzərə tutursunuz? Məsələn, mən konkret olaraq deyim. Dindarların məsəl üçün həbs olunmasını çox qabartmadınız mı? Bunu mu nəzərə tutursunuz? Dindarlar məsəl üçün bir dalga da yaranmışdı, yüzlərlə dindar həbs olundu. Məsələ deyim də, əslində Azərbaycanda daha öncəki proseslərdə, baxa bilərsiniz, Kanal 13-də elə bu yaxınlarda bununla bağlı biz bir müzakirə apardıq. Hicab məsələsi ilə bağlı, digər dindarların həbs olunmasından bağlı silsilə materiallar, məhkəmə proseslərində silsilə materiallar gedibdir. Amma Azərbaycanın dövlət müstəqilliyinə İran tərəfindən təhdid səsləndiriləndə rəsmi şəxslər tərəfindən, dini şəxslər tərəfindən və Azərbaycanda onu müdafiə edən qrupların səsləri ucalanda şübhəsiz ki, Azərbaycanın dövlət müstəqilliyini, Azərbaycanın hal-hazır cümhuriyyət dövlətini, cümhuriyyət üsul idarə tərzini birmənalı şəkildə müdafiə elədik. Və yəni, məsəl üçün, dindarlar həbs olunanda onları ictimailəşdirmədiniz, yoxsa necə? Yox, söhbət nədən gedir? Söhbət dindarlardan getmir. Söhbət siyasi alətə çevrilmiş dindarlardan gedir. Bunu ayırmaq lazımdır. Bir dindar əqidəsini yerinə yetirmək üçün, İslama sitayişini eləmək üçün bir həbs olunursa, əlbəttə ki, bu etirazı biz verəcəyik. Amma bir dindar Azərbaycanda üstü idarənin çevrilməsinə görə başqa bir Azərbaycanda oturub özünə lider, başqa bir ölkənin liderini qəbul edirsə, və onun apardığı söhbətlər dini kontekstində biraz daha çox ictimai siyasi kontekstdə çıxırsa, şübhəsiz ki, və bir mənalı şəkildə biz buna qarşı olacağıq. İstənilən dövlətdə buna qarşı olacaq. Sizin yaşadığınız ölkədə, mənim yaşadığım ölkədə, əgər dövlətin üsul idarə tərzinin dəyişdirilməsinə bağlı fikir səslənirsə, buna tamam. Normal yox, mən sırf dindarların həbsinin ictimailəşdirmə məsələsini soruşdum. Məşədadaş məcidindən bağlı yaranan problemlərdə Kanal 13 ən birinci yayımı eləyən oldu. Orada o məkinin sökülməsindən bağlı, dindarların köçürülməsindən bağlı etirazlarda. Amma əgər dini məsələ siyasiləşdirilirsə və ölkənin gündəminə yerləşdirilirsə və bu dini qrupların arxasında çıxışlarından, fikirlərindən görünürsə ki, hansısa bir ölkənin siyasi maraqlarının təmsilçiləri dayanırlarsa, hə, onda biz ona qarşıq bir mənalı. Təşəkkür edirəm. Allah qapısını açsın və gözləyək, ümid edək ki, Azərbaycan hakimiyyəti səhv etdiyini anlayar və Kanal 13-ün Bakı ofisinin rəhbəri Əziz Orcovu azadlığa buraxar və yəni mən yenə də bu mövqeyimdə qalıram ki, bu Rusiyanın tapşırığıdır. Ən azından Azərbaycan hakimiyyəti yəni Azərbaycanın maraqlarına xidmət etmiş bir internet televiziyasının rəhbərliyini cəzalandırmaz başqa bir ölkənin tapşırığına əsasən. İnşallah azadlıqda görərik qardaşınızın. Təşəkkür edirəm. Dəvətimi qəbul etdiyiniz üçün. Mən təşəkkür edirəm yer verdiyiniz üçün, Tural bəy. Sağ olun.